Aleyküm selam ve Allah'a berekatü. Sual böyledir ki, namaza başlamadan önce Bismillah deyilebilir mi, yoksa bu bidət sayılır? Elbette ki, sünnede namaza necə başlamağın forması gəlib. Yəni, insan dəstəmaz alır, üzü qibləyə deyilir ve təkbir edir ve namazdan başlayır. Eğer insan namaza başlamamışdan önce, eğer Bismillah deyib başlayırsa, bu elbette ki, bidət sayılır. Çünkü Bismillah Allah'ın adı ilə olsa da belə, ama her ibadetin özünün başlama ve bitme forması üslubu var. Ve sünnedendir ki, insan ona riayet etsin. Bu baxımdan da namaza başlayanda Bismillah demek sünnede gelmiyor. Aleyküm selam ve Allah'a berekat. Sual bilir ki, bazen ayak yoluna veya hamama girende ayeler, zikirler gelir adamın diline. Bu şeytandandır mı? Belə hal yaşayan adamlara nasihat ederdir. Eğer insan adi halda değil, yalnız tuvalet ve hamama girende zikirler ve ayeler insanın diline gelirse, elbette ki bu şeytandandır ve şeytanın vesvesesindendir. Ve yaxşı olar ki, bu tür insanlar xüsusən də səhər akşam zikirlerine önemsesinler, yani fikir versinler. Yani bu tür insanlara vəsvəsə gəlməyin səbəbi onların səhər ve akşam zikirlerine ciddi səhlənkarlıq eləməkləridir ki, yani şeytan vaxtında onlar zikir eləmədiyinə görə şeytan onları qeyri vaxtında o vəsvəsəni onlara gətirir. Ancaq insan sübhlə, sonra akşam zikirlerini doyunca ve gün ərzində layiqincə zikirler eləsə, Allah'ın izniyle şeytan ona macal tapıb tuvalete ve hamama girəndə bu cür vəsvəsələr verilməz. Bu şeytandandır. Ve esas səbəbi de səhər ve akşam zikirlerinde ciddi səhlənkarlıq eləməkləridir. Hikmet salamatullah bərəkət. Sual belədir ki, uşaqlara qurban, Ramazan və s. bu hikmatlara vermək olar mı? Xeyr, bu cür adların verilməsi sələflərdə gəlməyib. Bu yalnız bidət əhlinin uşaqlarında formalaşıb. Yəni, belə deyək də, Hənəfi məzhəbində olan bidətçilər və digər məzhəblərdə olan bidətçilər və xüsusən də Əfqanistan, Pakistan, Hindistan və bu cür yerlərdə, hətta bəzi ərəb ölkələrində də görürsən bu cür adlar yəni qoyublar. Yəni qurban, ya Ramazan və ümumiyyətlə sələflərdən bu cür adlar gəlməyib. Bu cür adlar gəlməyib, baxmayaraq ki, bu cür adlar bizdə də qoyulub. Bizdə də yəni 30 ildən əvvəl bu adlardan qoyulublar. Amma yəni ki, yəqin ki, İslam'a yaxın olduqlarını düşünüblər. Yəni İslam'ı adlar kimi bunu qəbul ediblər, qoyublar. Amma elhamdülillah bizdə nə sünnədə, nə sələflərdə bu cür adlar yəni gəlməyib. Ona görə inşallah Abdullah, Abdurrahman, Abdurrahim, Abdüləziz, Ayşə, Fatimə, ondan sonra Zeynəb, Məryəm, Kulsum, Rukiyə və kimi bu kimi adlar, Xədicə və qeyri sayrı, yəni sahabələrin adlarını qoymaq Allahın izniyle daha gözəllərdir. Aleyküm assalamu rahmatullahi ve berekatuhu. Sübh böyledir ki, bir hadisə deyilir ki, kim sübhdən sonra güneş çıxana qədər zikr eləsə və sonra isə duha namazını qılarsa, ömrə və həcc savabı qazanmış olur. Burada camatla nəzərdə tutulur, yoxsa tək də qılsaq savabını qazanırıq. Xeyr, bu orada hədisdə gələn bu savab özdə səhv edəmsə həcc deyil orada. Orada ömrə savabı gəlib və bu da təkə gəlib. Tək qılınmağa gəlib, yəni camat halında varid olmayıb bu hədis. Bu hədis tək qılınmağa gəlib. Aleyküm assalam və rahmetullahi və bərəkatuhu. Məni bir bacı təqvim göndərib və qeyd edib ki, indiyə kimi orucuları yəni bu təqvimlə tutub və sonra isə düzgün təqvim ona yetişdirilib, yəni çatdırılıb. Və indi bacı narahatdır ki, orucum səhidir yoxsa qəza etməli. Əvvəla bir çox insanların yəni bu cür yanlışlıq xat eləməsinə görə yəni bu təqvimləri yayanlar məsuliyyət daşıyırlar. Onlar buna görə cavab verəcəklər. Amma o ki, qaldıysa, oruc məsələsinin burada vaxt həqiqi mənada, yəni ciddi fərq edir. Yəni 20-25 dəqiqə fərq edir. Yəni Məkkənin iki böyük təşkilatının tərtib elədiyi təqvimlə böyük 20-25 dəqiqə arasında fərq edir. Və inşallah bacı bu barədə bir sorumluluğu yoxdur. Yəni çünki bacı buna etibar edir və buna əsasən tutub. Amma inşallah bacı nəzərə alsın ki, yəni Ramazandan sonra heç olmasa arada bir, yəni ayda 2 gün, 3 gün həmən bu günlərdən çalışsın ki, tutsun inşallah. Çünki özü də bilməyib və buna görə inşallah orucda səhidir, savabın da kamil, şamil qazanır, onda problem yoxdur. Amma ehtiyat edərək, elə bir ki, geridə qalan neçə gün varsa, məsəl üçün 23 günü elə tutubsa, 22 günü elə tutubsa, 11 ayda hərəsində 2 gün, 3 gün çalışsın, bu oruclardan tutsun. İnşallah həm savab niyyəti olar, həmçində
Əgər nöqsan varsa da, qiyamət günü bu nöqsanı Allahın izni ilə tam sığortalamış olar inşallah. Aleyküm assalam ve rahmetullah ve berekat. Sual belədir ki, xavaricilər təşviçilərdir, yoxsa təşviçilər ayrı, xavaricilər ayrıdır. Yəni, xavaric ümumiyyətlə İslamda ən birinci çıxan ilk firqədir və bunların da əsas prinsipi məhz müsəlman hakimə qarşı çıxmaqdır və aydın məsələdir ki, onu küfürdə ittiham edib, onu kafir sayıb ona qarşı yəni çıxmaqdır. Amma günümüzdə isə təşviçilər dediyimizsə, təşviçilər onlardan daha belə deyim, fəal dəvətdədirlər. Və təşviçilər də nəinki hakim və sultanlar, hətta hər hansı bir sıralı bir müsəlman olsun belə, onu da təkfir edirlər. Yəni, hər hansısa bir fikrə görə, düşüncəyə görə. Və baxımdan ola bilər ki, təşviçilər və xavaricilər, yəni eyni halda həmin təşviçi xavarici ola bilər və ya da ki, ayrı-ayrıqda xavarici ola bilər və ya da ayrı-ayrıqda təşviçi ola bilər. Ola da bilər ki, həm xavarici, həm xavarici olsan təşviçi olsun və təşviçi də eyni. Ola da bilər ki, xavarici ayrı olsun, yəni müəyyən fikirlərlə və təşviçi də yəni ayrı olsun. Yəni təşviçi insanlar təşviləsin, amma hakimiyyətə qarşı çıxmağı görməsin. Amma xavaric də hakimiyyətə qarşısın, sıravi insanlar məsələn təşviq eləməsin. Bu baxımdan bunlar birləşə də bilərlər və ayrı ola da bilərlər. Və aleykum assalam və rahmetullah bərəkatuhu. Sual belədir ki, Allahın Rasulu sallallahu aleyhi ve sellem Ramazanda vitr namazdan sonra təhəccüd namazı qılarmı? Nəinki Ramazanda və qeyri-Ramazan aylarında Allahın Rasulu vitri bitirəndən sonra heç bir namaz qılmazdı. Nə Ramazan, nə də qeyrisində. Yəni, vitir gecə namazının ən sonuncusudur. Ondan sonra heç bir namaz qılınmır. Aleykum assalam və rahmetullah bərəkatuhu. Sual belə yerli bacı təcavüzə məruz qalıbsa və hal-hazırda bətində uşaq daşıyırsa, uşağı abort edə bilər yoxsa yox? Yox, uşağı abort eləmək haramdır. O təcavüzünə görə günah qazanmır, o heç bir sual daşımır. Amma uşağı qətlə yetirəməz, o uşaq məsum uşaqdır. Uşağın yəni günahı yoxdur. Uşağı abort elətdirmək olmaz. Və aleykum assalam və rahmetullah və bərəkatuhu. Sual belədir ki, deyir, biz uşaqlar yıxılanda gəl öpüm sağ olsun deyirik. Uşaq ağlı kəsincə belə davam edir. Yıxılır və özü deyir ki, öp sağ olsun. Bu halda biz kiçik şirk etmiş olurmu? Ümumiyyətlə, yəni, onu demək ki, gəl öpüm sağ olsun, yəni bu düzgün deyil. Amma məsəl üçün demək olar ki, yəni uşağa belə demək olar ki, yıxıldı, hə, gəl öpüm yaxşı olar, gəl öpüm yaxşı olar. Yəni qoy, o bir növ onu analar o baxımdan eləyirlər ki, yəni uşaq sanki bir çətinlik zadı olan kimi, yəni biz ağırsız zadı olan kimi, sanki elə ana nəvazişi, ana qayğısı, ana belə deyim, sevgisi görən kimi onun ağrılar yadından çıxır. Yəni bizdə Azərbaycan xalqının adətində yəni bu belə formalaşıb. Yəni sırf gəl öpüm sağ olsun yox. Yəni əlbəttə ki ananın ağzında şəfaət gör bir şey yox. Sadəcə o bizdə adətdə elə olub ki, ana öz uşağına o qədər şirin qayğı, o qədər yaxın sevgi, o qədər əzizləmək eləyib ki, hətta yəni bu cür yəni uşaqların yəni zehnində qalır ki, yəni artıq mən yıxılan kimi qaçır anasının yanına, heç atasının yanına qaçmır. Yəni bilmirəm indi bunu fikir verin olmayıb. Yəni evdə ata da olanda, ana da olanda uşağa bir şey olan kimi uşaq dərhal anasının yanına qaçır. Anasının yanına qaçır, anasının adını çəkir, heç atasını şey eləmir. Niyə görə? Çünki ana o qədər ona əslində yaxındır, o qədər sıx, belə deyim, aralığında sevgi, ünsiyyət var. Görürsən, uşağa nəsə lazım olanda atasının yanına gedir. Deyir, ata mənə filan şey, filan şey al. Amma o yıxılanda, ağrıyanda, ondan sonra nəsə bir çətinliyə olan, yəni xəstəliyi nəzərdən bağlı olanda anca anadır. Yəni bu, bizdə adətdə bu cürdür. Əgər biz də öz uşaqlarımıza yəni bu cür qayğını bu cür göstərib, əgər deyirsə ki, gəl öpüm inşallah yaxşı olar, yəni yaxşı sağalar, gəl mamanın qucuna və s. Yəni məqsəd bu olmalıdır. Yəni uşaq da onu bu cür başa düşür. Çünki uşaq ondan artıq, əgər uşaq orada qan zad görəndə demir anam bunu öp sağalsın da, əgər uşaq onu mütləqən ananın öpməyini ağrıyan yeri öpməyinə əgər şəfa kimi qəbul eləsəydi, uşaq qan axanda da anasəndə gəlib. Qan axan kimi görsən, deyir ki, gəl apar həkimə, həkimə gedək, zad eləyək.
Və ya da get mənə dərman al. Yəni bu deməkdir ki, yəni bu Allahın izni ilə, yəni şirk deyil. Şirk deyil, sadəcə yenə deyirəm bu inşallah ki, ananın övladı olan sevgisi, qayğısı, əzizləməsi və bu baxımdan da əlbəttə ki, uşaq da hər bir çətinliyinin açarını öz anasında tapır. Ağır olan da, sıxıntı olan. İnşallah ki, Allahın izni ilə, inşallah ki, yəni bu şirk deyil. Və aleykum əsəlamu rəhmətullahi bərəkət. Sual belədir ki, hüccət qaldırıldı nə deməkdir? Hüccət qaldırıldı, yəni bir insana elədiyi bir əməl barədə Quran və sünnədən onun batil olması barədə dəlillər gətirilir. Yəni, tutam ki, əgər bir insan müsəlmandır və hər hansısa bir dindən çıxaran bir əməl eləyib, yəni küfr bir əməl işlədib və bu küfr əməlin dindən çıxılması barədə həmən insana yəni dəlil sübut çatdırılır. Və bu hüccətin qaldırılması da adətən şəriət dövlətlərində məhkəmələr tərəfindən baş verilir. Yəni, fərdi insanlar tərəfindən yox. Çünki fərdi insanlar ola bilər ki, hər öz istəyi ilə, hər öz düşüncəsi ilə, hər öz tərzi ilə deyər və deyər, ona nəsə deyər, sonra deyir ki, mən artıq ona hüccət qaldırmışam və o insan kafirdir. Amma İslam dövlətlərində bu proses, yəni fərdi insanlar tərəfindən deyil, yəni dövlət səviyyəsindən təyin olmuş şərii məhkəmələr tərəfindən aparılır. Aleykum assalamu aleyküm, Allah bərəkət. Sual belədir ki, bərəkət duası var mı? Varsa da hansıdır? Allah razı olsun, Allah cəmi müsəlmanlardan razı olsun. Ümumiyyətlə, sırf belə bərəkət duası adında mən belə bir dua bilmirəm, amma Allahın Rasulunun bir neçə duaları var ki, onun içində də halal ruzi, halal rizq istəmək, halal ruzi olmaq duası var. Yəni, o duaları var. O da ki, əlhəmdülillə, müsəlman qalasında hamısı toplanıb. Və mən də xahiş edərdim kimin evindəki müsəlman qalası adında kitab yoxdursa və xüsusən də daha məsləhətli olardı ki, müəllif olsun Səd ibn Vaqf Əl-Qahtani və onun tərcüməsi Əlxan Musayevin tərcüməsi olsun. Çünki o dəfələrlə yoxlanışdan keçib, daha mütəbərdir. Və kimin evində yoxdursa, inşallah o kitabı əldə eləsin Allahın izni ilə. Orada nəinki bərəkət duası, orada insanın başına gələn sıxıntı duası, orada yağış, külək duası, bütün müsəlman aid olan, sanki müəllif onun müsəlmanın qalası adlandır. Aleykum əsəlam. Aleykum əsəlam, rahatullahi bərəkatun. Sual belədir, Kəbəni kim dikib, oranı niyə ziyarət etməliyik? İbn Kəsir Rəhməllah Bəqərə surəsindəki ayələrdən dəlil gətirir ki, Kəbə İbrahim əleyhissalamdan qabaq dikilib, çünki Allah subhanətə Allah Quran kəndə buyurur ki, وَاِذْ يَرْفَعَ إِبْرَاهِمُ قَوَاِدَ مِنَ الْبَيْتِ O zaman İbrahim, yəni öz oğlu ilə, Kəbənin, yəni fundamentin üzərindən başladılar tikmə. Yəni bu onu göstərir ki, fundament əvvəl var idi. Yəni ev vardı, sadəcə müəyyən hallarda uçmuşdu, eləmişdi. Yəni bu təfsirçilərin dediyi sözdür ki, yəni Kəbə İbrahim əleyhissalamdan əvvəl tikilib, sadəcə İbrahim əleyhissalam onun həmin fundamentlərin üzərindən təzədən bina edib, inşa edib. Amma o ki qaldı ki, oranı niyə ziyarət etməliyik? Ona görə ziyarət eləməliyik ki, çünki Allahın rəsulu bizə bunu əmr edib, göstərib. Allah Subhanahu Quran kəmdə buyurub ki, Allahın evinə ziyarət edin, yəni həcc edin, ümrə edin və bu da İslamın 5-ci rüknudur. Və buna əsasən də həm Quran ayəsinə əsasən Allah Subhanahu əmrinə görə, həm də Allahın rəsulunun hədislərinə əsasən biz Kəbə evini ziyarət etməliyik, ya həcc ziyarətini ya da ümrə ziyarəti ilə. Və aleykum əsəlamətullah bərəkət. Sual belədir ki, mən 8 ildir evliyəm, uşaq yoxdur, qaynanam qohumlardan ümrə ziyarətinə gedəndə hicab verib ki, oradakı qara daşı sürtüb gətirsinlər və mən də onu taxam. İndi gətiriblər, mən də düşünürəm ki, bu şirk olar. Hicabı götürdüm, amma dedim ki, uşaq niyyəti ilə almıram. Mən o hicabı taxım və ya neyiniyim? Əvvəla, həqiqi mənada bu şirkdir. Yəni, düzgün olmayan şeydən təvəssül eləməkdir, ondan bərəkət diləməkdir. Əlbəttə ki, bunu qaynana gilə başa salıb və inşallah ona da öyüd nəsiyyət eləmək lazımdır və bu cür şeylərin də taxılmağı düzgün deyildir. Sadəcə fitnə olmasın deyə onu qırağa tullamaq da olmaz. Sadəcə valideyn qaynana gələndə elə onun bilsə ki, valideyn gəlir, o onu başına keçirsin. Hicabı taxsın, sonra bir 5 saniyədən sonra da hicabını çıxartsın, qoysun yenə yerinə və qaynana gələndə desin ki, hicabı taxmışsın, hə, vallahi taxmışım, amma o, siz deyən niyyətlə taxmamışım. Yəni, taxsın və çıxartsın, qoysun ora
və qayına gəlinə desin ki, bəli, taxmışdım. Yəni, heç bir şey fitnə qaldırmasınlar. Amma yaxşı olar ki, otursun, başa salsın, yəni, Kəbəyə və ya qaradaşı nəyisə sürtmək insana uşaq verməyib, yaxud xəstə sağaltmır. Yəni, qoy tofidi başa salsın Allahın izni ilə və Allaha dua eləsinlər və səbəbləri düzgün tapıb onu müalicə eləməyi düşünsünlər Allahın izni ilə. Aleykum, salamatullahi və rəfiyyatı. Sual belədir ki, küçədə qucağında körpəsi olan, pis gündə geyimli ya da aciz qocalar, əyəqi olmayan kişilər pul dilənir. Yəni, bir sözlə dilənçilərə pul vermək onlar İslama əsasən yoxsa olmaz. Əvvəla dilənçiyə pul vermək olar. Əgər insan dilənirsə, deməli, ehtiyac sahibi ona pul vermək olar. İstər əyaqları olsun, istər əyaqları olmasın, istər qoca olsun, istər cavan olsun, fərq etməz. Yəni, pul verilir, dilənçiyə pul verilir. Yəni, bunun deməli, ehtiyac ucubatındandır ki, bu dilənir. Çünki dilənmək İslamda bəyənilən hal deyil və Allahın rəsulu deyir ki, qiyamət üçün dilənçilər yüzləri dəmir qaşıqlarla, yəni dırmaqlarla, qaşınmış formada gələcəklər, sanki üzlərinin ətləri tökülmüş kimi və insanlar bunların üzlərindən biləcəklər ki, bunlar dünyada dilənçilər olublar. Onun görə dilənmək İslamda bəyənilmir. Əgər bir müsəlman dilənçiliyə əl atıbsa, deməli, bunun ehtiyacı bunu vadar eləyib buna. Belə halda bəli ona vermək olar və çoxundan azından asılı olmayaraq. Amma nəzərə alsaq ki, bugünkü gündə bizim günümüzdəki dilənçilər, bunlar müəyyən qaraçı tayfalardılar. Yəni, Azərbaycanın müəyyən bölgələrində sırf o işlə məşğul olurlar. Onlar kasıb ucubatından eləmirlər. Onlar bunu iş ucubatından eləyirlər. Bunlar bunların sənədləridir. Onların ağzı dolu qızıldır. Boyun boğazları qızıldır. Onlar üstdən köhnə paltarın altında ən bahalı geyimlər geyinirlər. Axşam vaxtı o dilənçiləri gəlib aparmağa gələnlər ən axırıncı 60-70 mini maşınlarda gəlib bunları aparlar. Onlar dəbdəbəli 2-3 mərtəbəli evlərdə yaşayırlar və yaxud və s. bunları nəzərə alsaq, deməli, bu dilənçili deyil, bu sadəcə bunun işidir. Bu bunun işidir, bu bunun peşəsidir, bu bundan pul qazanır. Necə ki, mən səhər tezdən durub gedirəm çörək satmağa pul qazanıram, sən gitsən kimisə zavodunda işsən, fabrikində işsən, kimsə ət kəsir, kimsə nə bilim, toyuq saxlayır və ya və s. o ilə pul qazanır. Bu insanda işi gücü budur. Yəni, səhər dedin öz, belə deyək, raboçi formasını giyinir, yəni dilənçi formasını giyinir, ağzının qızıl dişlərini dəsmalan örtür, üzün gözün bağlı, bunu qıraqdan, buzaqdan tanıyan olmasın, əyin başı pis gündə və əlində də sumkası və pullar yığıldığıca sumkasını atır. Və bunun işidir. Və buna da rəğmən, əgər bir insanın qapısına və ya da qarşısına bir dilənçi gələrsə və insan ola bilər desin ki, Ömər qardaş dedi ki, bunlar varlıdırlar, onlar heç sənə verməyin. Yox, bu mən fərziyə də elədim, təxmin elədim ki, belə də ola bilər, belə də ola bilər. Yəni, hər bir halda, əgər dilənçi ilə qarşıba gəlmirsənsə və ürəyindən ona nəsə 20 qəpik, 30 qəpik vermək keçibsə, Allah üçün ver, Allah üçün ver. Əgər vermək istəmirsənsə, bunların fırıldaqlığın, əyriliyin bilirsən, vermək istəmirsənsə, onda onları acılama. Çünki Allah subhanahu Quran-ı Kerimdə buyurur ki, وَسَّيْرَ وَلَا تَنْهَرْ Dilənçiləri, yəni qoğulamayın, acılamayın, pis söz demeyin. Nəsə verirsə verin, vermirsə onlara pis söz demeyin, acılamayın. Deyilən ki, yəni mənim sənə verəcəyim heç nə yoxdur. Amma onu söyləmək, təhqir eləmək, ələ salmaq, məsxərə qoymaq, bu artıq şəriətdən olmaz. Aleykum, salamatullahi, bərəkatı. Bir bacı var, bacı var, əri cahildir. Hər zaman bacıya qarşı haqsızlıq əri, xəyanət edib və s. Bacı deyir, bunları halal etmirəm sənə, amma əri isə bacıya deyir ki, ahirətdə sənə halalıq vermək üçün məndən soruşulacaq. Bu nə dərəcədə düzdür, belədir yoxsa yox? Minnətdarım. Əvvəla biz də sizə minnətdarıq, yəni bilmədiyiniz soruşduğunuza görə. Və bizdən, sizdən bizə heç bir təşəkkür, minnət, heç bir şey də lazım deyil, minnətdar da olmayın. Bu bizim din Allah qarşısında və müsəlmanların qarşısında borcumuzdur. Sadəcə Allah subhanahu taala özü üçün dua eləyəndə bizim üçün dua edin ki, Allah taala bizim də vaxtımıza bərəkət versin ki, həm deməli öz işlərimizi yoluna qoyaq, həm ailəmizin qayğısına qala bilək, həmçində bacı və qardaşların da suallarına cavaba vaxt tapa bilək. Bizim üçün dua bir dənə bu eləyin. Amma bizə şükür etməsəz də olar, minnətdarlıq etməsəz də olar. Ondan sonra bura heç bir təşəkkür filandır, heç bir şey yazmağa ehtiyac yoxdur. Çünki bunları biz sırf Allah üçün eləyirik və qrupun qurulması da Allah üçün olub və heç kimdən də heç bir nə təşəkkür, nə minnət də gözləmirik. Hətta acılıya da bilərsiniz, özü qəlbinizdə, yəni pis də baxa bilərsiniz.
Amma bizim elədiyimiz Allah üçün və biz də əcrini Allahdan istəyirik. O ki, qaldı isə suala, deməli, sual aydın oldu. Əlbəttə ki, bu halda bacının, yoldaşın heç bir haqqı yoxdur. O sözü deməyə və elə bir şey də şəriətdə yoxdur ki, ahirətdə sənə halallığı vermək üçün məndən soruşacaq. Belə bir şey yoxdur. Əgər bacın, yoldaşı cahil olubsa və bacı dini ailə rəayət edən olubsa, o əslində bacıya bu haqsızlığı elə deyilənə görə sorumlu olacaq. Onu qulağında möhkəm-möhkəm saxlasın, unutmasın ki, o bacıya elə deyilər haqsızlığa görə sorumlu olacaq. Amma bacı əgər Allahın və Rasulun əmrini yerinə yetirirsə, aydın məsələdir ki, o ərinin də boynu düşən vəzifələri yerinə yetirir. Bu aydın məsələdir. O ki, qaldı isə kişinin onu elədiyi haqsızlığa görə yaxşı olar ki, o kişi elə ölməmişdən qabaq tövbə eləsin, bağışlanma diləsin, ibadətə gəlsin. Çünki o, bacının bu haqlarına görə qiyamət üçün cavab verəcək. O cavab verəcək, qadın deyil. Çünki qadın Allah və Rasul əmrini yerinə yetirir bacadan qədər və əri son haqsızlıq eləyir. Qoy əri ölməmişdən qabaq tövbə eləsin, bağışlanma diləsin və öz yoldaşından da halallıq alsın. Və aleykum assalamu aleykumullah və bərəkatuhu. Şəkildə şeytanla bağlı şeylər yazılıb. Yəni, bunun heç bir yerdə əsası filanı yoxdur. Yəni, bu kimlər yazıb, haradan götürüblər, bunu nə ediblər? Biz özümüz ondan başımız çıxmır. Yəni, şeytan deyir ki, namaz qılmayan mənim atamdır. Harada deyib ata? Şeytan atası da, anası da iblisdir. Yəni, namaz qılmayan haradan onun? Milyardlar insanlar var namaz qılmayan. Bu şeylər sadəcə ola bilər, kiminsə hikmətli sözləri kimidir. Adını belə qoyurlar şeytan deyir ki, güyə möminlər arasında təbliğat geçsin. Bu da bidətdir, bu bidət üslubdur. Təbliğat getməlidir Quran və sünnə ilə, yəni bidət şeylərlə, yəni kimisə sözlərini din adı ilə yaymaqla o təbliğat forması deyil. Və aleykum assalamətullah və bərəkatuhu. Heç namaz qılmayanlar bayram namazına gedirlər. Belə etmək olarmı bayramdan bayram namaz qılmaq olar? Əlbəttə ki, olmaz. Namaz gündə 5 dəfədir. Və hər gündə qılınmalıdır. Bir şey ki, insan bir namazın qəzasını keçirdi, artıq onun qəzasını yəni yerinə yetirməlidir. Bu deməkdir ki, insan bir gündə 5 namazını qılmalıdır. Ancaq o kəslər Ramazandan da Ramazana, bayramdan bayrama qırırlar. Onlar el arasında Ramazan müsəlmanları və yaxud da ki, bayram müsəlmanları sayılır. Amma həqiqi müsəlmanlar, Allah Subhanahu Taala'nın Quran-ı Kərimdə buyurduğu müsəlmanlar, Allahın Rasulun hədislərində dediyi müsəlmanlar, onlar günün 5 vaxtını namaz qılan ibadət əhlər, tövhid əhlidirlər və hər bir müsəlmanın da 5 namazının vaxtı vaxtında layiqəcə yerinə yetirməlidir. Və aleykum, assalamətullah, bərəkat. Sual belədir ki, əgər kişi özü bacardığı işi cövdəsinə yüklərsə, qadın itaat etməsə günah qazanırmı? Əgər o iş kişinin öz işidirsə və kişi səhlənkarlıq eləyib, özü qadına bu işi yükləyirsə, bu artıq özü xatə etmiş sayılır. Özü xatə edir və öz işini çalışmalıdır, öz zövcəsinə yəni yükləməsin. Yalnız o halda ona ihalə eləyə bilər ki, əgər özü nə isə çatdıra bilməsə və yaxud da ki, alındıra bilməsə, neynəməsə və yaxud da öz işi həddindən artıq çoxdur, qrafik rejimi sıxdır, özü çatdıra bilmir. Və yükləmək lazım deyil, yəni yükləmək yəni yaxşı cümlə deyil, yükləmək lazım sadəcə yoldaşından xahiş eləyə bilər. Xahiş eləyə bilər, əgər qorduğu yoldaşı da özünün vaxtı filan münasibdirsə, deyə bilər, hə, yaxşı mən eləyirəm, yoxsa bəli, deyə bilər, yox eləmirəm, sənin işini sənin özün elə. Və sırf kişinin öz işini qadına yükləməsi və qadın onu əgər əməl eləməsi, o qadın o barədə sorumlu deyil, çünki o iş əslən, o kişiyə məxsus olan işdir. Və kişi haqsız yerə əgər yüklüyürsə, bu məsələdə kişi özü xatə eləyir və sorumluq da kişinin üzərindədir. Aleykum əsəlamətullah, bərəkatuhu. Sual belədir ki, haram aylar nədir? Haram aylar İslamiyyətdən əvvəl, yəni ərəblərin cahiliyyə dövründə öz aralarında ittifaq elədiklər aylar idi. Yəni, bu aylarda bir-birlərlə döyüşməzdilər, savaş eləməzdilər. Və İslam da gəldi, həmən ayları təsdiqlədi. Yəni, haram aylar odur ki, o aylarda döyüş olmur, savaş olmur. Yəni, bütün döyüşən tərəflər bir-birlərinə qarşı əmin amansızlıqda olurlar. Aleykum, assalamu alaykum, bərəkatuhu. Sual belədir ki,
oğlanın və qızın əqiqləri qalıbsa, olarmı ki, məsələn, oğlanın bir oğlanın bir və yaxud da qızın birini kəsirsən, oğlanın birini başqa vaxta saxlayırsan, başqa vaxta kəsirsən. Olar. Ancaq daha yaxşı olardı ki, Allahın izni ilə ən birinci o uşağın əqiqi kəsilsin, yəni birinci dünya hansı uşaq gəlibsə, ondan başlansın, belə sırayla kəsilsin. Və ya da ki, bu cürdə dediyi kimi də, yəni oğlanda ikidir, qızda birdir, oğlandan bir dənə kəsir, qızdan bir dənə, birində başqa, oğlanın bir əqində başqa vaxt kəsilsin, inşallah ki, olar. Əsas olur ki, bilsin ki, o boyunda haqdır və inşallah kəsilməlidir.